Vaxtınız xeyirli olsun dəyərli dostlar, xoş gördük sizləri. Xırdalan şəhərinin Ağ yaşayış kompleksindən üzbəüz olan küçədə 2 mərtəbəli, 4 otaqlı, kupçalı həyət evimiz satışa çıxarılıb. Bura bax eyvandan çəkirəm burada. Bu qapı hissəsidir. Buradan həyətini də sizə çəkim. Bax, bax bura onun giriş hissəsidir. Qapı hissəsi bax oradadır. Yəni o qapı gəlib qoyulacaq bu hissədə. Kupçalıdır, 4 otaqlı, 2 mərtəbəli. Təmiri əla təmirli. Bura uşaqlar üçün yataq otağıdır. Buradan keçək. Bir dənə böyüklər üçün yataq otağı. Evimiz qoşa daşla inşa olunub. Təmiri əladır. Təmirinə söz ola bilməz. Burada bir yataq otağıdır. İki dənə sanuzeli var. Biri ikinci mərtəbədə, o birisi isə birinci mərtəbədə. Keçək aşağıda bir zal, bir mətbəx, bir sanitar qovşağı. Bax, bura onun mətbəx hissəsidir. Bura mətbəx hissəsidir. Kupçalıdır, əla təmirlidir, qoşa daşla inşa olunub. Burada da TV stenti yığılıb. Ha, belə bir TV stenti yığılıb. Qonaq otağıdır bura. Bura sanuzeldir. Burada da pilləkənin altında belə bir əşyalarınızı yığmaq üçün bir yer düzəldilib. Həyətlə də sizi tanış eləyim. Bu da onun həyətidir, bax bu hissə. Bayaq çəkdiyim ikinci mərtəbədən. Burada onun həyətidir. Oradan darvazası qoyulacaq. 82 minə kupçalı. Kanalımıza abunə olun, videonu bəyənin. Bax kürsüsü də var, padvalı da qupqurudur. 4 daş kürsüdədir. Sağ olun, minnətdarım izlədiniz.